Salam, hörmətli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişində sizinləyik. Bu dəfəki qonağımız sabiq dövlət müşaviri politoloq Qabil Hüseynlidir. Biz onunla cəbhə bölgəsində bir neçə gün ərzində yaşanan gərginlikdən, qəflətən başlanan və gözlənilmədən də dayandırılan hərbi əməliyyatlardan, o cümlədən bağlanan atəşkəs müqaviləsinin səbəblərindən danışacağıq. Xoş gəlmisiniz Qabil bəy. Xoş vaxtınız olsun. Əvvəlcə soruşaq ki, bu bir neçə gün ərzində cəbhədə yaşanan gərginliyin səbəbi nə idi? Bunu açıqlayardı səbəb. Mənim ehtimalıma görə cəbhədəki gərginliyi yaradan ermənilər oldu. Cəbhədə bu gərginliyin yaranmasının əsas səbəbi isə Azərbaycan prezidenti İlham Əliyevin Vaşinqtona qlobal nüvə samitinə dəvəti və orada keçirdiyi uğurlu görüşlərlə bağlı idi. Əlbəttə ki, bu müəyyən dairələri qıcıqlandırdı. İlk növbədə Rusiyanı mənim zənnimcə qıcıqlandırdı. Və ermənilərdə də, ruslarda da belə təsəvvür var idi ki, erməni ordusu tam böyüşə hazır vəziyyətdədir, hücuma keçəcək. Hətta erməni qəzetlərində hücumun son məqsədinin Azərbaycanı iki yerə bölməkdən ibarət olması barədə sərsən bir illüziya idi. Onlar belə düşünürdülər ki, tərtəri almaqla, bərdəni almaqla Yevlax yoluna çıxacaqlar və belə ilə Azərbaycanın qərb hissəsi ilə Bakı və şərq hissəsi arasında əlaqəni kəsəcəklər. Bu təhlükə var mı? Yox, bu təhlükə yoxdur. Bu plan həmişə onlarda olubdur. Rusiya baş qərargahında hazırlanmış plandır. Amma onu həyata keçirməyə o istəyirəm, xüsusən indiki şəraitdə. Açıq deyim ki, Azərbaycan ordusunda kəşfiyyat materialları var idi və ermənilərin həmin bölgəyə xeyli qoşun yığdığı haqqında havadan çəkilən xüsusi videolar var idi və bunun əsasında belə qərara gəlindi ki, cəbhənin məhz tərtər bölgəsində kifayət qədər möhkəmləndirilmiş ordu hissələri yığılmalıdır və eyni zamanda əks həmlə variantı üzərində ciddi düşündülər və ermənilər gecə saat 5-də hücuma keçdilər və Azərbaycanın ciddi müqaviməti ilə rastlaşdılar. Azərbaycan ordusu əvvəlcədən hazırlanmış plana uyğun olaraq belə deyək, əvvəlcə hücuma keçməli olan erməni tanklarını sıradan çıxartdı. Təxminən bir neçə saatin ərzində demək olar ki, ermənilərin 10 tankı, 8 zirehli transportiyoru, 12-15 arasında artilleriya qurulsu havadan belə deyək, pilotsuz təyyarələr vasitəsilə vurulub sıradan çıxarıldı. Bundan sonra ermənilərin hücum əməliyyatı bütünlüklə pozuldu. Onların içərisində ciddi panika yarandı və Azərbaycan ordusu əks hücuma keçdi. Əks hücum qüvvətli artilleriya həmləsi ilə müşahidə olunurdu. Panikaya düşmüş və geriyə qaçmağa başlayan erməniləri həm də artilleriya zərbələri ilə vurub sıradan çıxardılar. Və təxminən aprelin 1-də Azərbaycan ordusu öz mövqələrində 25 kilometrə qədər irəlilədi. Bu irəliləmə sayəsində çox strateji əhəmiyyətə malik olan Talış yüksəkliklərini ələ keçirdilər. Talış kəndinə girdilər, çıxdılar, orada əhali var idi. Dinc əhaliyə qarşı heç bir tədbir görmədilər, yəni heç bir cəza tədbirlərinə əl atmadılar və əhalinin çıxmasına imkan verdilər. Bugün Talış kəndi boşdur, ondan sonra gələn Madağız kəndi boşdur, tamamilə Azərbaycan ordusunun nəzarəti altındadır. Sərsəng su anbarına təxminən 5 kilometrlik bir məsafə var. Sərsəng su anbarının alınması böyük bir hərbi əməliyyatdır və bu hərbi əməliyyatın aparılması ona görə dayandırılır ki, ermənilər su anbarını partlada biləcəkləri ilə hədələdilər. Bu nöqtəyi nəzərdən Azərbaycan ordusu Sərsəng su anbarı ətrafında möhkəmlənib. Sərsəng su anbarının hidrogeneratorları qoyulan Madayığız kəndinin yaxınlığındakı hissələrdə möhkəmlənib. Amma Sərsəng su anbarının və onun generatorları yerləşən hissənin ələ keçirilməsi
Dağlı Qarabağın bütün işıqdan məhrum edilməsinə gətirib çıxara bilərdi və hələ ki o əməliyyatı həyata keçirmək mümkün olmadı. Çünki sadəcə olaraq ermənilərin bəndi partlada biləcəyi ehtimalından o əməliyyata gedilmədi. Amma əməliyyat bütün təmas xətti boyunca eyni anda, əks həmlələr eyni anda başladı. Füzuli istiqamətində başladı, bir neçə kəndələ keçirildi. Yiyəsiz kənd idi, orada bir neçə erməni qruplaşmalar var idi ki, elə bir artilleriya zərbəsindən sonra qaçıb getdilər. Amma o Füzulidəki Lələ dağı deyilən dağın ələ keçirilməsi nisbətən çətin idi. Onu da yenə artilleriya ilə dəqiq zərbələrlə vurduqdan sonra orada möhkəmləndirilmiş erməni hissələri həmin mövqeyini qoyaraq qaçdılar. Yəni, indi bəzilər belə hesab edirlər ki, Rusiya niyə sustu? Məsələn, aprelin 1-də sustu, aprelin 2-də sustu, aprelin 3-də sustu. Hə, biz ona gələcəyik qabil müəllim. Bəs bu əməliyyatlarda üstünlük kimin tərəfində olduğu bir neçə günlük əməliyyatlarda bəzi ekspertlər birmənalı fikir bildirmirlər yəni. Buna görə birmənalı deyil cəmiyyətdə fikir. Hərbi üstünlük kimin tərəfində idi? Bizim ordunun yoxsa onların birləşmələrinin? Əgər Azərbaycan ordusu 25 kilometr irəliyibsə, təxminən 8-ə qədər yüksəklik əldə edibsə, ondan sonrasına ermənilər panik surətdə Stepanakertə tərəf qaçırlarsa, bir qismi isə Yerevana tərəf qaçırlarsa, deməli, üstünlük bir mənalı qaydada tam şəkildə Azərbaycan ordusunun tərəfindədir. Əgər tutalım ki, atəşkəsə nail olunmasaydı, Azərbaycan ordusuna bir neçə günündə lazım idi ki, Ermənistan sərhədlərinə çıxsın və çıxada bilərdi. Çünki Azərbaycanın hərbi üstünlüyü canlı texnika baxımından da, texnikanın modern olması baxımından da, sonra havada da üstünlüyün Azərbaycanın tərəfində olması baxımından da döyüş əməliyyatlarını az itki ilə və qarşı tərəfə daha çox itki vermək yolu ilə onu panikaya salıb qaçırtmaq taktikası ilə Azərbaycan tərəfinin əlində idi. Siz bayaq Rusiyanın planından danışdınız. Bəzi azərbaycanlı ekspertlər də bildirirlər ki, bu hərbi əməliyyatlarda məqsəd, atəşkəsdə məqsəd növbəti, yəni təhlükə var, növbəti torpaqların itirilməsi təhlükəsi var. Məsələn, iddialar var ki, Tərtərdən yerli hali çıxır. Bu iddialar yaxud yeni torpaqların itirilmə təhlükəsi nə dərəcədə realdır? Mən tamamilə yeni torpaqların itirilməsini istisna edirəm. Məsələn, Tərtərdən əhalinin çıxması barədə də söylənənlər tamamilə yalandır. Mən özüm Tərtər rayonundanam. Mən özüm indi o Alman yüksəklikləri, uşaq vaxtı orada oraları gəzib dolaşmış bir insanam. Və Tərtər, məsələn, Seydimli kəndi. Bəli, ilk vaxtlar arvad uşaqları çıxarmışdılar, onların çoxu demək olar ki, bəlkə də hamısı geriyə qayıdıbdır. Niyə? Çünki artıq Tərtəri ermənilərin zərbə indirmə imkanı yoxdur. Talış yüksəklikləri alınıbdır. Talış yüksəkliklərinin Azərbaycan ordusunda olması üzündən Tərtərin bir neçə kəndi, Cəmilli kəndi, Ağ kənd, Dəmirlər kəndi də demək olar ki, düşmən zərbəsindən artıq qoruna bilir. Yəni, əhali hamısı öz işi ilə məşğul olur və bu saat əkim-biçim vaxtıdır. Cəmaatın hamısı əkim-biçinə can atır, mal qoyunub orada qoyub çıxmaq da olmaz. Heç laf ermənilər gəlsə də qoyub çıxalısı deyirlər. Əstəğfurullah, belə şey ola bilməz. Bu saat Ağdam istiqamətində də əhalinin, mülkə əhalinin təhlükəsizliyini təmin edən uğurlar olubdur. Xüsusilə Füzuli istiqamətində ciddi təhlükəsizlik tədbirləri görülüb və o Lələ dağı vasitəsilə bu saat Ermənistanın sərhədlərinə qədər, hətta Xankəndinə qədər böyük əraziyə atəş gücü ilə, ondan sonrasında artilleriya gücü ilə nəzarət etmək mümkündür. Ağdəpə rayonundan, belə Talış yüksəkliklərindən isə Dağlıq Qarabağın Ağdərə rayonu var. Onlar Mardakert deyirlər. O Mardakerti adi topla artilleriya atəşinə tutmaq olar. Zatən bu saat Mardakert rayonunda, yəni Ağdərə rayonunun özündə, rayon mərkəzində demək olar ki, mülki əhali qalmayıb. Qalan ordu hissələridir və o da bir neçə texnika ilə və s.
Onsuz da əvvəldən də, məsələn, şəxsən məndə məlumat var idi ki, işğal edilmiş ərazilərdə ermənilərin böyük gücü yoxdur. Və müharibə göstərdi ki, böyük ərazilər tamamilə ermənilərin çox az sayılı qoşunları ilə qorunur. Bu Kəlbəcərdə də belədir, bu Cəbrayıldə də belədir, bu Dağlı Qarabağın özündə də belədir. İndi son günlər, bəli, televiziyalarda onu göstərdi ki, Ermənistandan yeni qüvvələr buraya gətirilməkdədir, xüsusilə raket qoşunları gətirilməkdədir. Hətta bəzi mənbələrə görə 200-ə qədər Rus könlüsü. Rus könlüsü Ermənistanda olan Rus hərbi bazasının hərbi qulluqçusu deməkdir. Hətta bunun sayının 2000-ə qədər olmasını da göstərənlər var. Bunlar ən azından əvvəl də var idi. Təlimatçı şəklində, qrad qurğularının təlimatçısı şəklində, hərbi artilleriyanın təlimatçısı şəklində. Tanklar, tankist, əsas tankist tutalım ki, Ruslardan olurdu və s. və s. Amma həmin tanklar T-90, müasir tanklar da olsa, onlar durduqları yerdən tərpənə bilmədilər. Onu havadan zərbə ilə dərhal Azərbaycan ordusu məhv elədi. Və asun deyək ki, bu məsələdə Azərbaycan ordusunun malik olduğu pilotsuz təyyarələr, İsrail istehsalı olan pilotsuz təyyarələr çox böyük rol oynadı. Çünki həmin pilotsuz təyyarələr kəşfiyyat üçün deyil, təkcə kəşfiyyat üçün deyil, həm də İsraildə istehsal edilmiş çəkisiz cəmi 10 kiloqrama qədər olan hərbi raketlərlə, lazerlə istiqamətləndirilən hərbi raketlərlə təchiz olunub. Bir uçuşda o 4 raketi götürə bilər və deməli 4 hədəfi, 4 tankı, 4 zirehli transportyoru və yaxud 4 artilleriya qurğusunu məhv edə bilər. Eniş və əvvəl o çox hündürdən uçduğuna görə onu yerdən məhv etmək mənim zənnimcə çox çətindir. Yəni, elə bir vasitələr hələ ki Ermənistan ordusunda yoxdur. Ola bilsin, gələcəkdə Rusiya onu təchiz edir. Qabir bəy, bəs bizim hərbi əməliyyatlar uğurlu idi və biz yüksəklikləri almışdıq, irəliləmişdik. Nə səbəbdən qəflətən atəşkəs müqaviləsi imzalandı? Yenə də burada Rusiya faktorunu ön plana çəkmək lazım gəlir. Təkrar edirəm, Ruslar bir qədər gec də olsa birdən sanki ayıldılar. Onlar Azərbaycan ordusunun ruh yüksəkliyinin bu qədər olacağını proqnozlaşdırmamışdılar. Ermənilər onlara o qədər saxta məlumat vermişdilər, onlar inanırdılar ki, ermənilərə texnika versən, elə ermənilər qarşıya qoyulan hərbi məqsədləri yerinə yetirəcəklər. Yəni, Azərbaycan atəşkəs müqaviləsində məcbur edildi deyə bilərik mi? Demək mümkündür. Yəni, hər iki tərəfdə məcbur edildi. Hər iki tərəfdə atəşkəs müqaviləsinə məcbur edildi. Burada birinci rolu Rusiya oynadısa, dünya ictimai rəyi də, beynəlxalq təşkilatlarda bu məsələdə atəşkəsin əldə olunmasının tərəfdarı idi. Hətta Pangyumun indi bu məsələ ilə əlaqədar olaraq BMT baş katibi bölgəyə gəlmək istəyirdi. Yəqin ki, mütləq gələcək, Azərbaycana gələcək, amma o səfərini tezləşdirmək istəyirdi. Amma Rusiya yenidən təşəbbüslərə götürdü bu bölgənin, necə deyərlər, diktə edici qüvvəsi olduğunu göstərmək, sülh təşəbbüslərini də o, belə deyək, senarilərini ucuza biləcəyini göstərmək üçün tərəfləri atəşkəsə bəli, gətirə bildi. Bildirilir ki, bir çox ekspertlər bildirirlər ki, indiki müqavilə, atəşkəs müqaviləsi iki tərəflidir. 22 il əvvəlki müqavilə, Bişkek müqaviləsi isə üç tərəfli idi və burada Dağlıq Qarabağda tərəf kimi göstərilmişdi. Yəni, bu üstünlüyümüz varmı? Yeni müqavilə bizə hər hansı bir üstünlüyü gətirir mi? Açıq deyim ki, yeni müqavilə, Bişkek protokolu 1994-cü ilin mayında Bişkek şəhərində imzalanmışdı və o müqaviləni Ali Sovetin sədrləri səviyyəsində imzalamışdılar. Həmin müqavilənin özünü mən görmüşəm, onda mən dövlət müşaviri işləyirdim və həmin müqavilədə Dağlıq Qarabağ, onda rəhməti Yafiyyəddin Cəllov, Ali Sovet sədrinin əvəzi kimi Bişkek şəhərinə yola düşmüşdü. Orada görəndə ki, orada qondarma Dağlıq Qarabağ Respublikasının adı var, müqaviləyə qol çəkməmişdi. Və o zamanda Rusiyanın Minsk qurumundakı həmsədri olan
və Rusiyanın şahinlərindən hesab olunan Kazimirov da müqaviləni götürərək Azərbaycana gəlmişdi. Onda məhz rəhmətli Heydər Əliyevin təkidi ilə müqavilədə dəyişiklik edildi. Yəni, Azərbaycan Respublikası Ali Sovetinin sədri, Ermənistan Respublikası Ali Sovetinin sədri ilə yanaşı, oraya Dağlıq Qarabağın erməni icması və Dağlıq Qarabağın Azərbaycanlı icmasının rəhbərlərinin adı da salındı. Və buna görə də Bişkek protokolunu rəsmi olaraq iki tərəf arasında imzalanmış müqavilə kimi də təqdim etmək olar. Amma orada formal olaraq elan edilmiş, amma dünya tərəfindən tanınmamış Dağlıq Qarabağın iki icmasının nümayəndəsinin də, Azərbaycanlı və erməni icmasının rəhbərlərinin də imzası yatır. İndi isə imzalanmış müqavilə müdafiə nazirlərinin baş qərargah rəisləri səviyyəsində imzalanıbdı və bu siyasilər burada iştirak eləməyiblər və ona görə də bu atəşkəs prosesinə hələ möhkəm atəşkəs rejimini yarada biləcək bir müqavilə kimi baxmaq bir qədər çətindir. Əvvəlki müqavilə, yəni qüvvədən düşmüş hesab olunmur? Mənim zənnimcə, Rusiyada bunu belə şərh etdilər ki, bu Bişkek protokoluna əməl edilməsinə dair əldə edilmiş razılaşmadır. Yəni, Bişkek protokolu qüvvədən düşmüyüb, öz qüvvəsində qalır. Ona görə də atəşkəs rejimini indi güyə tənzimləyən Bişkek protokoludur. Sizcə bir neçə günlük əməliyyatlar Ermənistanı normal danışıq masasına gətirə biləcəkmi? Mənim zənnimcə gətirməlidir. Çünki cəhbədə dəyişən situasiya, əgər tarixdən oxuyubsunuzsa, İkinci Dünya Müharibəsində baş verən Stalinqrad döyüşlərinə bir növ bənzətmək olar. Miqyas etibarilə olub daha böyük 20 miqyaslı döyüş idi. Amma mahiyyət etibarilə cəhbədə faşizmə qarşı mübarizədə əsaslı döyüşün başlanıcını qoydu. Stalinqrad döyüşü haqqında belə də yazılır tarix kitablarında. İndiki döyüşlər də, tutalım ki, Tərtər, Ağdərə, Füzuli döyüşləri də cəhbədə ermənilərə qarşı mübarizənin əsaslı dönüşün başlanıcını qoydu demək olar. O, bir tilsim var, o tilsim sındırıldı. Artıq erməni qoşunlarının məğlub edilməzliyi haqqında yaradılmış mif tamamilə sıradan çıxdı. Azərbaycanlıların döyüşə bilməməsi haqqında yaradılmış mif də alt-üst edildi. Azərbaycan cəmiyyəti çox böyük ruh yüksəkliyi ilə yaşamağa başladı və ona görə də mən deyə bilərəm ki, bu əməliyyatlar nəticəsində indi danışıq stolu ətrafında Azərbaycan diplomatiyası xeyli güclü mövqələrə malik olacaq və dünənki danışıqlar da bunu göstərdi. Baş verən əməliyyatlardan dərhal sonra ATƏT-in Minsk qrupu bölgəyə səfərə gəldi. Sizcə o əvvəlki fəaliyyətindən dəyişiklik edəcəkmi? Yaxud Azərbaycan niyə indiyədəki Minsk qrupunun buraxılmasını istəmir? Fəaliyyətsiz olan bir qurumu. Açıq deyək ki, Minsk qrupuna əvvəldən lazımı səlahiyyətlər verməyiblər. Minsk qrupunun həmsədirlərinə. Və bu səlahiyyətlər indi artırıla bilər və yaxud da ki, həmsədirlərin özü fəal ola bilər. Amma deyək ki, Minsk qrupunun həmsədirləri içərisində gördünüzsə, cəsurluğu ilə fərqlənən bir Amerikalı həmsədir Orlik oldu. Bu mətbuat konferansı keçirərək dedi ki, Dağlıq Qarabağ probleminin həllini istəyirsinizsə, erməni qoşunları Azərbaycan ərazilərindən çıxarılmalıdır. Elə o iki, digər iki həmsədir, Fransalı həmsədirlə Rusiyalı həmsədir başını götürərək o atəşkəs rejiminə nəzarət üzrə bir Kaşpirski deyilən bir polişalı hərbiçi var. Onunla birlikdə Dağlıq Qarabağa yollandılar. Yəni, bir azca düz sözü söyləyən həmsədirdən bir növ imtina etdilər. Amma bu heç bir şeyə yarayan bir şey deyil. Onsuz da danışıqlar stolu əsasən, danışıqlar əsasən bu saat Rusiya, Ermənistan və Azərbaycan arasında gedir.
danışıqlar prosesinə Rusiyanın baş naziri Medvedev qoşulubdur, Rusiyanın xarici işlər naziri Lavrov qoşulubdur. Proseslərdə müəyyən qədər İranın xarici işlər nazirini Zəfərdə iştirak edir, amma onun rolu həllici rol deyil, o sadəcə olaraq Xəzərin statusu ilə bağlı məsələlər üçün gəlmişdi Bakıya. Mənim zənnimcə əsas danışıqlar, razılaşdırmalar Azərbaycanla Rusiya arasında bir bazarlı obyekti olacaq, bir razılaşdırma obyekti olacaqdır və mən güman edirəm ki, bu məsələdə dünən Məmməd Yarovun deməsi ki, məsələlər Azərbaycanın ərazi bütövlüyü çərçivəsində həll edilməlidir, bu çox şey deyir. Yəni, ortada Azərbaycan prezidentinin də söylədiyi kimi, ermənilər Azərbaycan ərazilərini tərk edəməlidirlər, ölmək istəmirlərsə Azərbaycan ərazilərini tərk edəməlidirlər, Azərbaycanın ərazi bütövlüyü təmin edilməlidir. Bu ərazi bütövlüyü çərçivəsində də Dağlıq Qarabağın statusunu həll etməyə hazırıq. Bir çox ekspertlər bildirirlər ki, bu Rusiya rəsmilərinin, baş nazirin, xarici işlər nazirinin ardarda ölkəyə olan səfərləri, həmçinin Rusiya prezidentinin tərəflərlə danışığı, telefon danışığı, o cümlədən atəşkəsi dəfələrlə dayandırma barədə bəyanatları onu göstərir ki, Azərbaycan hələ də özünü Rusiyanın bir quberniyası kimi aparır. Və bu məsələlər də çox ciddi problemlərlə nəticələnə bilər. Siz necə ehtimal edirsiniz? Yox, Azərbaycan müstəqil ölkədir. Əgər bu sözü deyən ekspert Azərbaycanı təhqir etmiş hesab edirəm. Azərbaycan müstəqil respublikadır. Rusiyanın quberniyası Ermənistandır. Onun forpostu Ermənistandır. Ona o səbəbdən ki, bütün müstəqilliyini itirib, öz ərazisində olan bütün istehsal vasitələrini, fabrik və zavodlar hamısı Rusiyanın nəzarətinə keçib. Azərbaycan isə bu saat dünyanın, bölgənin lider dövlətidir. Dünya siyasətinin, beynəlxalq münasibətlərinin aktiv fəal oyuncusuna çevrilibdir və Amerika Birləşmiş Ştatlarında onun Azərbaycana verilən diqqət, Avropa İttifaqının Azərbaycana verdiyi diqqət, Azərbaycanın gerçəkləşdirdiyi bir sıra neft və qaz layihələri, nəqliyyat layihələri Azərbaycanın necə böyük dövlət olduğunu və hətta yeri gələndə Rusiyanın özünün də Azərbaycana möhtac olduğunu şahid oluruq. Məsələn, Şimal-Cənub nəqliyyat dəhlizinin yaradılması Azərbaycanın ərazisindən keçir və Rusiya bunun üçün Azərbaycandan nə qədər xahişlər etməli olubdur. Başqa, məsələn, İpək yolu, dəmir yolu layihəsi və digər layihələr də, beynəlxalq layihələr də Azərbaycanın bilavasitə iştirakı ilə həyata keçirilir. Amma Rusiyanın əsas məqsədi o idi ki, bu müharibədə də güddüyü niyyətlərdən biri də o idi ki, Azərbaycanın Avropa Birliyinə göndərmək istədiyi mavi qaz axını layihəsini dayandırsın. Yəni, Cənub qaz layihəsi deyirik ona, bəzən TAP layihəsi də deyirik. O layihəni pozsun. Mən belə görürəm ki, əgər Rusiyadan çəkinib qorxsa idik, bu müharibədə belə uğur qazana bilməzdik. Və əksinə, bundan sonra Rusiya ilə baş-başa gəlmək üçün bizim hər potensialımız var. Türkiyə bizə çox böyük dəstək verməyə hazırdır. Pakistan lazım gəlsə, hətta hərbi qüvvələr göndərməyə hazırdır. İndi bunu buradan demək olmur. Pakistan özünün nüvə potensialında daxil olmaqla bütün silahlı qüvvələr növü ilə Dağlıq Qarabağ münaqişəsinə yardım eləməyə hazır olduğunu bəyan edibdir. Türkiyədə həmçinin. Və bu olan şəraitdə indi Rusiyanın, bəli, hərbi gücü var, amma Rusiyanın həddindən artıq şişirdirlər. Rusiya yeni bir müharibə cəhbəsi açmağa hazır deyil. Sadəcə olaraq, mən güman etmirəm ki, Rusiya Azərbaycanda düzdür, müəyyən şantaja, təhdidə əl ata bilər. Amma bu şantaja və təhdidə heç kəs əhəmiyyət verməyəcək bundan sonra. Son olaraq, soruşum Qabil müəllim. Bölgədə, cəbhə bölgəsində, bizim işğal edilən torpaqlarda yeni hərbi əməliyyatlar, yəni uzun müddətli müharibə mümkündürmü? Realdırmı? Belə deyək, uzun müddətli müharibə, atəşkəs rejimi hələ bir müddət pozulmayacaq.
danışıqlarla ermənilər vaxt tutmağa çalışa bilərlər. Ruslar da buna çalışa bilərlər. O dövrdə də Rusiya Ermənistanı daha çox silahlandırmağa çalışa bilər. Amma Rusiyanın da elə imkanları yoxdur ki, belə də əhdə tükənməz imkanları yoxdur ki, Azərbaycanın xərclədiyi qədər Ermənistana pul xərcləsin və pulsuz silah göndərsin. Məsələn, Azərbaycanın hərbi büdcəsi Ermənistanın bütün büdcəsindən 2 dəfə artıqdır. Bu qədər pulu Rusiya xərcləyə biləcəksə, xərcləsin. Mən güman etmirəm. Amma Azərbaycan öz torpaqlarını azad etmək üçün cəmiyyətin özü də son hərəkətləri də göstərdi ki, maksimum nə varsa hər şeyə gedəcək. Tamam, təşəkkür edirəm sizə. Mən sizə təşəkkür edirəm, çox sağ olun. Hörmətli Kanal 13 izləyiciləri, onun baxış bucağı verilişində bu dəfəki qonağımız politoloq Qabil Hüseynli idi. Siz müzakirə etdiyimiz məsələlərə onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.